Müsahibim Azərbaycan naminə İctimai Forumun prezidenti Eldar Namazovdur. Studiyamıza xoş gəlibsiniz. Çox sağ olun dəvətinizə görə. Bugünkü mövzumuz Azərbaycan ordusunun zabiti Ramil Səfərovun Azərbaycanın ekstradisiyası və prezident tərəfindən əfvi ilə bağlıdır. Biz ziyalı kimi, ziyalılar forumunu həm də üzvü kimi, həm təsisçi kimi necə qarşılayırsınız bunu? Birincisi, mən Ramilin yaxınlarına, qohumlarına güz aydınlığını vermək istəyirəm. Biz çoxdan arzulayırdı üçün Ramil qayıtsın öz vətəninə, Ramil azad olunsun. Sözsüz üçün bu hadisə Azərbaycan cəmiyyətində böyük bir reaksiya doğurub, hamının sevincinə səbəb olub. Ona görə də faktın özü üçün Ramil artıq vətənindədir, Ramil artıq azadlıqdadır, bu bizim hamımızı sevindirir. Eyni zamanda bu məsələdə bir neçə narahat edici məqamlar da var. Onlarla da mən bölüşmək istəyirəm. Əvvəlcə, iki prinsipial məqamı mən qeyd eləmək istəyirəm ki, bu mövqe daha dəqiq anlaşılsın. Birincisi, mən əminəm ki, Budapeştdə qurulan o məhkəmə Ramil haqqında obyektiv qərar çıxartmadı. Həm Ramilin öz çıxışlarında, onun vəkillərinin çıxışlarında əks olunan bir çox faktlar məhkəmə tərəfindən nəzərə alınmadı. Nəzərə alınmadığı üçün Azərbaycan torpaqları işğal altındadır. Nəzərə alınmadığı üçün Ramil qaçqın ailəsindən, onun qohum əqrəbəsi şəhid olub, həmin o təcavüz zamanı ermənilər qohumlarını qətlə etdiriblər. Nəzərə almadılar ki, bu erməni zabiti həm Azərbaycan dövlət simvollarına qarşı, Azərbaycanın bayrağına qarşı, Ramilin özünə qarşı təhqiramiz, təhrir edici bir hərəkətlərə yol verib və o zamanda, o hadisənin törədəndə də Ramil faktik olaraq affekt vəziyyətində idi. Məhkəmə ona görə bunu nəzərə almayıb üçün erməni lobbisi Avropada həmin vaxtı çox böyük hakim qaldırmışdı, çox böyük kampaniya aparırdı bu işlə bağlı. Həmin mühitdə də Macaristan məhkəməsi bütün bu vacib amilləri nəzərə almadan Ramil haqqında ən sərt geri obyektiv bir qərar çıxardı. Başqa bir mühitdə bu olsaydı, başqa bir vəziyyətdə bu olsaydı, təbii ki, cəza da daha yüngül olardı. Və üstəlik də Ramil ondan sonra cəza çəkən dövründə öz tolerantlığını nümayiş etdirdi. Bütün qanunlara riayət edirdi. Macar dilini öyrəndi, kitabları tərcümə edirdi. Özünü çox layiqli aparırdı. Və məhkəmə obyektiv olsaydı, artıq Ramil 8 ilə yaxın cəzasını çəkmişdi. Artıq çoxdan da elə Macaristan məhkəməsi özü də onu azadlığa buraxardı. Belə bir qeyri-ədalətli qərar yalnız o hakiyyə görə, erməni lobisinin hakiyyəyinə görə belə bir qərar qəbul olunmuşdu. Bu bir prinsipial məqam. İkinci prinsipial məqam ondan ibarətdir ki, Ramili Azərbaycana ekstradisiya ediləndən sonra sözsüz üçün onun haqqında haqq-ədalət bərpa olunmalı idi. Azərbaycan qanunları işləməli idi və Ramil azadlığa çıxmalı idi. Bu da heç bir şübhə doğurmur və beynəlxalq konvensiyalar da buna imkan verir. Beynəlxalq konvensiyalar qadağan edir o ölkəyə kimisə ekstradisiya etmək üçün həmin ölkədə həmin hadisəyə görə daha ağır cəza nəzərdə tutur. Ancaq hansı ölkədəsə bu cəza daha da yüngülləşə bilər, onda beynəlxalq konvensiya buna tam imkan verir, bu insan haqları konvensiyasına da tam uyğundur. Və sözsüz üçün Azərbaycana ixtiradisi olunandan sonra Ramilin hüquqları bərpa olunmalı idi və o nəzərə alınmalı üçün 8 il o artıq o hadisəyə görə cəzasını çəkib, o azadlığa çıxmalı idi. Bu iki prinsipial məqamla bağlı bugün gedən mətbuatda, bugün gedən o kütləvi informasiya vasitələrində fikirlərindən hamısından mən də bölüşürəm. Bundan sonra bir neçə artıq o narahat edici məqamlar. Onlar da ondan ibarət üçün Ramili hansı yolla onun hüquqları bərpa olunmalı idi. Burada iki mümkün yol var idi. Birini hakimiyyət tətbiq etdi. Ramil Bakıya gələn kimi prezidentin sərəncamıyla o əfv olundu, fərmanla əfv olundu, azadlığa çıxdı. Ancaq bu yolun müəyyən bir fəsadları da var. O da ondan ibarətdir ki, birincisi Azərbaycan prezidentinin Azərbaycan qanunlarına görə belə bir addım atmağa haqqı yox idi. Prezident ömürlük cəza çəkən adamı əfv edə bilməz Azərbaycan qanunvericiliyinə görə.
Və üstəlik də məlum olur ki, Azərbaycanın Ədliyyə Nazirliyi Macaristana avqustun 15-də Macaristanın Ədliyyə Nazirinə zəmanət məktubu vermişdi ki, bu maddə var və ona görə də Ramil Mikelsə cəzasını çəkəcək və elə bir zəmanət məktubu artıq Macaristan hökuməti dünya mətbuatına ötürüb onun kopyasını və s. Ona görə də indi hətta biraz qabağa gedirəm mən, hətta Macaristan özü bizə etiraz bir notasında verdi. Və üstəlik də burada beynəlxalq təşkilatda, beynəlxalq aləmdə bu necə qarşılanacaq, bunun da özü də bir sual altındaydı. Yani ikinci yol var idi, hüquqi yol. Yəni, Ramilin azadlığa çıxması şəxsən, mən isə bilirəm, bu şəxsiz olmalı idi. Ancaq hansı yolla? İkinci yol... Sual verin burada. Hı? Bu konvensiyaya görə, Avropa İnsan Hakları Konvensiyasına görə, səhv etmirəm ki, 13-cü maddəsidir. Bəli. Ona görə, ekstradisiya edilmiş məhkumu yerli məhkəmə, yerli qanunvericilik konstitusiyona tətbiq edilə bilər. Təbii. Və ona qarşı bizim məhkəmənin, Azərbaycan məhkəməsinin, yəni iş aparması, həmin prosesi davam etdirməsi. Çünki dediyiniz kimi də Macaristan məhkəməsi tam hüquqi qiymət verməmişdir. Çünki Ramilin də hüquqları pozulmuşdur. Təbii, Azərbaycan bayrağı təhqir olunmuşdur Macaristan ölkəsində. Azərbaycan xalqına qarşı təhqir irəli sürülmüşdür. Özü də publika şəklində cəmaatın qarşısında olmuşdur. Bəli. Azərbaycan zabiti təhqir olunmuşdur, ordusu təhqir olunmuşdur. Bu NATO-nun tədbirində olmuşdur. Bəli, bəli. Və buna hüquqi qiymət verilməmişdir. Azərbaycan məhkəməsi bu gün də buna hüquqi qiymət verməyibdir. Mənə elə gəlir ki, bəlkə də mən jurnalistəm, fikir bildirməyə icazəm yoxdur. Amma bunu Azərbaycan məhkəməsi yenə qiymət verməlidir. Yəni onun vaxtıdır. Tapdıq, elə mən ona gətirmək istəyirəm ki, birinci yol, bax bu siyasi yolu idi ki, Azərbaycan qanunları da nəzərə alınmadı, beynəlxalq öhdəliklər də nəzərə alınmadı. Hətta bizə Ramili ekstradisiya edən Macaristanın da qarşısında bir öhdəliklər də nəzərə alınmadı. Bu da böyük qalmaqala səbəb oldu. Hətta Macaristan indi bizə etiraz notasını verir və dünya mətbuatına dediyim kimi ötürüb bu məktubu üçün Azərbaycan avqustun 15-də zəmanat vermişdi bu işlə bağlı. İkinci yolsa, siz dediyiniz o məsələyə mən qayıtmaq istəyirəm. Qanunlu yol və dövlətçilik maraqları nəzərə alınan yol ondan ibarət idi ki, Azərbaycanda bu işə yenidən baxılmalı idi. Azərbaycan məhkəməsi obyektiv qərar çıxartmalı idi, ədalətli qərar çıxartmalı idi. Bütün Ramil Səfərovun o Budapeştdə verdiyi ifadələr və Budapeşt məhkəməsi tərəfindən nəzərə alınmayan o amillər, onun vəkilləri qaldırıq məsələlər hamısı nəzərə alınmalı idi. Bunlar sənədləşdirilməli idi. Dünya ictimaiyyətindən bir dəfə də sübut olunmalı idi və göstərməli idilər ki, Azərbaycan torpaqlarını işğal edən bir dövlətin zabiti nə oyunlardan orada çıxırdı. Ramilin öz vəziyyəti nəzərə alınmalı idi. İşğal faktı. Ermənistanda terrorçuları milli qəhrəman elan edirlər. Böyük bir siyahı var ki, nə qədər Azərbaycanlıların qətlə yetirilmiş erməni terrorçuları Ermənistanda milli qəhrəman kimi qələmə verilir və s. Bunların hamısını bir daha hüquqi baxımdan sənədləşdirib, ortaya çıxarıb, dünya ictimaiyyətinə nümayiş etdirməklə, bunu sübut eləməklə və eyni zamanda da təbii ki, Ramilin azadlığa çıxmasına da nail olmaq olardı. Yəni, bir yol var, bir yol üçün hökumət tutdu. Bu, Azərbaycan qanunvericiliyinə uyğun yol deyil. Daha çox siyasi və ola bilsin qabaqdan gələn seçkiləri nəzərə tutan, hansısa qısa bir müddətdə daxili auditoriya üçün istifadə nəzərdə tutulan bir yolu idi üçün bir dividend qazanmaq, nə bilim, xalq qazanmaq. Başqa yol var, o başqa yolsa yenidə Ramilin azadlığa çıxılmasına gətirirdi. Ancaq o başqa yol həm Azərbaycanın qanunlarını aliyyini təmin edirdi. Azərbaycan konstitusiyasının qanunvericiliyini də uyğun idi. Həm də eyni zamanda Azərbaycanın beynəlxalq aləmdə Qarabağ məsələsinə bağlı mövqeyini daha da gücləndirən bir yol idi. İndi mən dünən ermənipərəst bir Regnum agentliyinin materiallarına baxırdım. Orada erməni eksperti çox belə sevincək halda deyirdi ki, indi Ermənistan üçün Azərbaycan çox gözəl bir fürsət verdi. Əgər Azərbaycan açıq belə siyasət aparır üçün
harada gördün erməni vur başına gülləni. Biz bu faktdan istifadə edib, bunu biz həm beynəlxalq təşkilatlarda, həm Qarabağla danışıqlarda bunu sübut eləməli üçün Dağlıq Qarabağ Azərbaycanın tərkibində ola bilməz. İndi və siyasi digər... maraqlar və siyasi təsirlərdən danışaq, üzr istəyirəm, hüquqi məqamlara toxundunuz. Burada bax, Ramil Səfərovun ekstradisiyasının və əff edilməsinin siyasi təsirləri və maraqlar nədən ibarət? Təbii ki, Azərbaycan Prezidentinin reytinginə təsir elədi, ictimai rəydə müsbət saldo qazandı. Ermənistan Prezidenti Ermənistanın indiki hökumətinə çox mənfi bir təsir göstərdi ictimai rəydə və hazırda Xarici İşlər Nazirinin hətta istefası tələb edilir. Amma burada digər maraqlar da var. Qarabağ münaqişəsinin nizamlanmasında Rusiya və Amerika maraqları. Bax, bunlar necə tənzimlənə bilər? Çünki bu, Raqozinin, Rusiya Başnazirinin mavini Raqozinin Azərbaycana səfərindən bir qədər sonraya təsadüf edir. Və eyni zamanda Amerika Birləşmiş Ştatları həm Dövlət Departamenti, həm Milli Müdafiə Şurası səviyyəsində yəni bəyanatlar da çıxış edib, bunu pisliyibdir. Bax, bu baxımdan bu, yəni, necə qiymətləndirərdiniz? Həb məlim, bu beynəlxalq aləmdə baş verənlərə keçməmişdən öncə siz bir məsələyə ötəli toxundunuz, mən buna daha biraz ciddi toxunmaq istəyirəm. Siz dediğiniz için hakimiyyətin bu adımdan sonra reytingi də qalxdı və s. Bu çox gözəldir. Mən əgər addım düzgün addım atılırsa hakimiyyəti müdafiə etmək də lazımdır. Hakimiyyəti dəstəkləmək də lazımdır. Ümumiyyətlə bir məşhur bir kəlam var ki, dövləti düşünən adamlar dövlətin maraqları haqqında düşünürlər. Ancaq siyasətçilər isə qabaqdan gələn seçkiləri düşünürlər. Bu mənada mən daha çox siyasətçi yox, mən daha çox dövlətin maraqları mən əsas götürürəm. Və bu qabaqdan seçki gəlir, gəlmir, kimin nə qədər dividend götürür, götürmür. Bu mənim şəxsən mənim üçün önəmli məsələ deyil. Dövlətin maraqları hər şeydən üstün olmalıdır. Bu mənada əgər hakimiyyət bu ikinci yolu götürsəydi, hüquqi yolu götürsəydi, Azərbaycanın beynəlxalq aləmdə Qarabağla bağlı mövqelərində nəzərə alardı. Həm Azərbaycan qanunlarına riayət edərdik, həm də Qarabağ məsələsində mövqelərimizi möhkəmləndirərdik. Mən isə bilirəm ki, bu dövlətimiz üçün bu daha düzgün yoldur. Bilirsiniz, bu Azərbaycanda artıq cəmiyyət öyrəşib bu qanunlara hörmətsizlikdən. Bilirsiniz, hər adımda qanunlar pozulur. Hansı məsələni götürsək, seçkiləri götürək, korrupsiyayla bağlı vəziyyəti götürək, sosial məsələləri götürək, digər məsələləri götürək, indi bax, mülkiyyət hüququndan bağlı, hər yanda Azərbaycan vətəndaşlarının hüquqları pozulur. Ona görə də qanun əli prinsipi, mən isə bilirəm, həm demokratik düşərgə üçün, həm Azərbaycanlı ziyalıları üçün, Azərbaycan vətəndaşları üçün qanun əli prinsipini biz bərpa etməliyik. Qanuna qarşı hörmətsizlik. Bu məsələdə bizim xoşumuz gəlir. Gəl qanunu qoyaq kənarda. Biz belə yanaşsaq bu məsələlərə, o cümlədən, elə bu ekstradisiya məsələsindən ondan sonraki məsələlərə. Biz desək ki, bu çox yaxşı hadisədir, bizim xoşumuz gəlir. Ona görə də gəlin burada Azərbaycan qanunlarını heç vecimizə də almayaq. Sabah bu prinsip hər adımda tətbiq olunacaq. Sabah bu mövqədən çıxış edən adamlar sabah mənəvi haqqı yoxdur demək ki, niyə başqa məsələdə qanunların əlinə riayət eləmirsiniz? Niyə o məsələlərdə hüquqlar pozulur və s. Qanun əlini təmin etmək lazımdır və ən mənim üçün, məni ən çox narahat edən məsələ odur ki, burada seçim belə deyildi ki, Ramil azadlığa çıxsın, yoxsa çıxmasın. Seçim başqaydı, Ramil azadlığa qanunu yolla çıxsın. Azərbaycanın dövlət maraqlarını qoruya-qoruya, Azərbaycanın Qarabağ məsələsində mövqeyini daha da gücləndirə-gücləndirə o azadlığa çıxsın. Yoxsa qısa müddətli bir PR üçün, nə bilim, qabaqdan gələn seçkiləri nəzərə alıb, əsas götürüb o yolla getmək. Mən isə bilirəm ki, bu hökumətin tutduğu yol Azərbaycana bir çox məsələlərdə mançilik törədəcək bizə qarşı Qarabağ məsələsində bizim mövqeyimizi möhkəmləndirilməyəcək. İndi siz dediniz məsələyə gəlirəm ki, burada Rusiyanın da marağı ola bilər, ABŞ-ın da marağı ola bilər.
Bilirsiniz, bu məsələdə təkcə ABŞ yox. Bir çox beynəlxalq təşkilatlarda mən onların açılığı gördüm. Əsasən də ona görə gördüm ki, bu Azərbaycan bu Qarabağ məsələsində tutduğu mövqeyi biraz zəiflədəcək. Hətta başqa dövlətlər qoyuram kənarda. Bu Macaristan kimi bizə qarşı bir addım atdı. Azərbaycanın xahişini nəzərə aldı və ekstradisiyaya getdi. Halbuki başa düşürdülər ki, ekstradisiya bütün hallarda məsəl üçün qarşı tərəf erməni tərəf hakim qaldıracaqdır da. Hətta həmin Macaristanın özündə siz indi baxsanız nələr baş verir. O fakt məlum olandan kimi o məhdub olub, zəmanət olub və o məhduba zid olaraq elə dərhal bu addım atıb, hüquqi məsələlər nəzərə alınmayıb. İndi Macaristan bizə qarşı bir addım atdı. Ancaq nəticədə isə indi Macaristanın kilsəsi bir bəyanat verir erməniləri dəstəyi ilə bağlı. Siyasi partiyaları bəyanat verir ermənilərin dəstəyi ilə bağlı. Macaristan hökuməti Azərbaycana etiraz notası verir və Azərbaycanın o zəmanət məktubunu buraxır Macar mətbuatına. Lazım idi mi elə yol seçmək üçün? Hətta bizə yaxşı bir münasibət bəsləyən, bizə bizə tərəf addım atmaq istəyən də dövlətlər indi dövlətlərdə belə bir proseslər keçsin. Burada bir məqam da var. Bu hadisə elə bir zaman baş veribdi ki, iki bəyanatı xüsusi diqqətinizə çatdırıram. Biri bu bəyanatdır ki, Ermənistanın NATO ilə son zamanlar münasibətləri genişlənməkdədir. NATO-nun təlimlərində, tədbirlərində Ermənistan mütəmadi olaraq Rusiyanın maraqlarına uyğun olmayaraq iştiraka başlayıbdır. İkinci maraqlı bəyanat bu idi ki, deyirdilər ki, Azərbaycanla Ermənistanın ümumi mövqeyində münaqişənin nizamlanmasından bağlı uyğun məqamlar yaranıbdır. Rusiyanın maraqları burada nə idi? Yəni, Rusiya burada bu prosesi pozmaq üçün bunu edə bilərdim. Yəni, Ramilin alınıb Azərbaycana verilməsi, Ermənistanda prezident Serj Sarkisyana təsir və ilə axıra. Bilirsiniz, mən güman etmirəm ki, Rusiya birbaşa Macaristanın bu qərarına təsir edə bilərdi. Ancaq sir deyil ki, Azərbaycan hökumətinin içərisində də müxtəlif qruplar var. Elləri var ki, onların Rusiyanın bağlılığı şübhə doğurmur və s. Və bu məsələdə, təbii ki, bu çox ciddi bir məsələ idi. Hakimiyyət atdığı qərarı çox ciddi müzakirə eləməli idi. Öz daxilində, öz hüquqşünaslarından. Hansı yolu seçək, hansı yolundan gedək və s. Mən isə bildirəm ki, belə bir yolun seçilməsi ola bilsin ki, burada xarici təsir olub. Ona görə ki, burada çox aydın bir görsənir ki, bütün hallarda Ramil azadlığa çıxmalı idi. Bütün hallarda. Ancaq bir yol var idi ki, həm Azərbaycanın qanunlarına hörmət edəsən, həm Azərbaycanın beynəlxalq qərbdə və beynəlxalq təşkilatlarda Qarabağla məşğul olan bütün o proseslərdə mövqeyi daha da möhkəmlənsin. Ancaq bunun əvəzində elə bir yol seçildi ki, bu qısa müddətli bir ölkədə böyük bir rezonansa səbəb oldu, müsbət rezonansa səbəb oldu. Ancaq bunun sabahı gəlir. Sabahında da Azərbaycan üçün problemlər gəlir. Ona görə də yenə də mən o əsas fikrə qayıdıram. Mən Azərbaycan mətbuatında bəzən belə fikirlərdə eşidirdim ki, Ramilə qarşı, ona çox sərt, ona qarşı sərt ifadələr. Mən Ramili çox layiqli bir insan kimi sayıram. Onun əvvəlki illərdə onun tərcümə halından tanış olmuşam. Neçə illər Türkiyədə hərbi məktəbdə, hərbi akademiyədə oxuyub. O tutaq olduğu dövrdə özünü nə cür aparıb. Azərbaycanda 20-30 il adamlar yaşayır, Azərbaycan dilini öyrənmirlər. O gedib orada tutaq olan Macar dilini öyrənib. Gəncə çox layiqli bir insandır, layiqli zabitimizdir. Ona görə də onun azadlığa çıxıb-çıxmaması müzakirə predmeti deyil. Onu hansı yolla, hüquqi yolla, Azərbaycan dövlətçilik maraqlarını müdafiə nəzərə alan və müdafiə edən yolla mı o azadlığa çıxmalı idi? Yoxsa tez tələsik siyasi konyunkturaya ölçülmüş, nə bilim, siyasi divirliklərə ölçülmüş bir yolla onun da nəticəsində Azərbaycanın qanunları da pozulur, Azərbaycanın Qarabağla bağlı mövqeləri də zəifləyir beynəlxalq aləmdə. Qısaca, Amerikanın bəyanatlarını necə qiymətləndirərdiniz? Yəni, bu bəyanatlar reallığı əks etdirirmi? Çünki Xocalı hadisələri müqabilində Azərbaycanın ərazisi... Amerika bəyanatından mən onu eşitdim ki, onlar izahat
istədilər. Bu narahatlığını bildirdilər və o, o Macaristan da izahat verdi. Macaristan da Azərbaycan hökumətinin zəmanət məktubunu verdi mətbuata. Artıq bu məktub dünya saytlarında, dünya mətbuatında çap olunub. Onun nüsxəsi ingilis dilində imzasından üçün Azərbaycan Ədliyyə Nazirliyi Macaristanına müəyyən bir garantiya vermişdi. Təminat vermişdi ki, bu hüquqi yolla olacaq. Çox sağ olun studiyamıza gəldiyinizə görə. Təşəkkür edirəm. Bugünkü qonağım Azərbaycan namına İctimai Forumun prezidenti Eldar Namazov idi. Sağ olun.